Dinamo Kiyev komandası ilə oyunda Füzuli Məmmədov flagmana rəhbərliyə edirdi. Həftə sonu Ağqaraların azarkeşləri və futbol ictimaiyyəti bir sürpriz yaşadı. Flagmanın müşahidə şurasının qərarı bu dəfə Bordindən yana olmadı. İtaliyalı mütəxəssisin fəaliyyəti uğursuz hesab edilərək onunla müqaviləyə xitam verildi. O getdi. Ölkə kubokundan sonra artıq Bordin istifa məsələsi rəhbərlik səviyyəsində müzakirə olunurdu. Komanda potensialından aşağı nəticə göstərildi və bu da heç kəsin ürəyincə deyildi. Qərar alındı ki, yolumuza İtaliyalı mütəxəssissiz davam edəyək. Gedişi də neftçi karyerası kimi oldu. Azərbaycanda il yarım çalışan senior Bordinin ayrılıq qərarı da sıradan olmadı. Qış fasiləsinə yollanan klub rəhbərliyi əvvəl hər şeyin qaydasında olduğunu düşünərək mütəxəssisi müdafiə etdi və Bordin komandanı yeni mövsümə hazırlamaq üçün Türkiyəyə yollandı. Amma sonradan təlim məşq toplanışının ortasında İtaliyalı mütəxəssisdə yox, səninlə alınmır, çıx get dedilər. Klubun müşahidə şurası Bordindən əvvəl işləyən Tərlan Əhmədovla bağlı verdiyi qərarla da azərkeşlərdə və ictimaiyyətdə müzakirələrə səbəb olmuşdu. Neftçi o zaman qısa müddətdə komandanı turnir cədvəlinin zirzəmisindən mükafatçılar sırasına da yüksəldən yerli mütəxəssis də yoluna davam edə bilmədi. İndi isə Bordinə əvvəl inam, daha sonra isə inamsızlıq fonunda belə bir mənzərə yaşandı. Hər kənd Neftçi klubunun rəsmiləri bunu normal qəbul edir. Bordinin getişiyatı ilə bağlı heç bir qaranlıq məqamdan bilən qalmayıbdır. Çünki biz bununla bağlı olaraq da rəsmi məlumat vermişdik. Düzdür, biz bu ilin əvvəlində məlumat verdik ki, müşahidə şurası nəticələrdən qani qalmasa da baş məhsi ilə yolumuza davam edirdik. Ölkə kubokunda Sumqayıta məğlubiyyətdən sonra artıq bu məsələ müzakirə olunurdu. İdman jurnalisti Kənan Məstəliyev son günlər sosial şəbəkələrdə bu xəbərlə bağlı yaranan müzakirələrə müəyyən mənada haqq qazandırır. O prosesi analiz edərək bu ayrılıqla həm də təyinatın uğursuzluğunun rəsmiləşdiyini qeyd etdi. Yəni, ümumilikdə Bordinin gətirilməsi ilkin qərar olaraq düz görünürdü, amma nəticə baxımından göründü ki, doğru qərar deyildi. İndi göndərməsi yəni, çox biabırçı bir addımdır. Çünki bir mütəxəssisi məhz bu məqamda göndərməzdir. Neçə ildir, bəlkə 30 ildir futbolla maraqlanan, birinci dəfədir mən belə bir şey rast gəlirəm. Pis olsa davam eləməliyiz, belə deyək də, mesajı verildi, amma bu mesaj o demək idi ki, ən azı, heç olmasa təlim məşq toplanışını axıra qədər keçirəcək və bir müddətdən sonra nəticələr pis olarsa göndəriləcək. İctimaiyyətdə Bordinlə futbolçular arasında gərginliyin yaşandığı, dava dalaşlarının olduğu və qərarı sürətləndirən amilin məhz bu fakt olduğu deyilir. Səbəblər öz yerində. Hazırda reallıq xalq komandasının havada qalmasıdır. Bütün prosesdə zərər çəkən yalnız Neftçi oldu. Ötən mövsüm çempionluq mübarizəsində Qarabağa son anda təslim olan flagmanın bu mövsümü də əldən verdiyini desək, yəqin ki, yanılmarıq. Roberto Bordinin gətirməsində məqsəd təbii ki, daha yaxşı nəticələr əldə etmək, komandanın ruhunu təzələmək, daha yüksək nəticələr əldə etmək idi. Müəyyən mənada buna nail olunduğunu demək olar, amma əgər Azərbaycanda yerli mütəxəssislərin sayı çox olurla biz əcnəbi məşqçi gətiririksə, onun səviyyəsi, əldə etdiyi nəticələr bundan daha yaxşı olmalıdır. İndi hal-hazırda açıqlama verdilər ki, Füzuli Məmmədovla davam edəcəklər. Füzuli Məmmədova uğurlar arzulayıram, amma mən fikirləşirəm ki, Füzuli Məmmədovla Neftçi bu ildə öz istədiyi nəticələrə nail ola bilməyəcək. Neftçi daha bir baş məşqçi dönəmini bitirdi. Bir sözlə, futbolumuzun flagmanı yaxşı dəstək, normal büdcə olduğu bir dönəmdə də istənilən qədər ucala bilmədi. Bu həm də Neftçinin mövcud idarəçiliyinə möhkəm zərbədir. Ümid edək ki, gənc Füzuli Məmmədovun Neftçisi heç olmasa azərkeşlərin qəzəbinə tuş gəlməyəcək. Flagmanın əvvəlki əzəmətinin bərpa olunması isə növbəti bahara qaldı.